Müğənni, Xatirə, İslam, həyat yoldaşı Fəxrəddinlə yeni görüntüsünü paylaşır. Sənətçi sürücünün pozduğu yol hərəkət qaydalarından bəhs edib. O bildirib ki, əri yüksək məbləğdə cərimə ödəyib. Köməkçim yol qaydalarını pozduğu üçün cərimə yazılıb. Yoldaşım cərimələri ödəyib. Allah sizə dəyməsin, Fəxrəddin müəllim. Allah mənim ömrümdən alıb sənə versin deyə o həyat yoldaşına təşəkkür edib.